Valideynlərimizin sayəsində uşaqlığımız çox parlaq, əyləncəli keçib və xatirələrlə doludur. Onlara çox minnətdarıq, heç vaxt darıxmamışıq. Uşaqlığımızda olduğu kimi indi də çox sayda dostlarımız var. İnsanlarla ünsiyyəti çox sevirik. Bu çox maraqlıdır, hələ ki dünyanı kəşf edirik. Bu sözləri xalq artisti və iş adamı Emin Ağalarovun oğlu Əli atası haqda verdiyi qısa müsahibəsində deyib. Əli valideyni ilə bağlı fikirlərini belə davam edib. Emin Ağalarov çox əla atadır. Lazım olanda o çox sərt olur, amma deyərdim ki, o çox sərt biri deyil, onu çox sevirəm. Atamızın sayəsində bizim çox sayda xatirələrimiz var. Əlinin qardaşı Mikail isə atasının xasiyyətini bu sözlərlə ifadə edib. Atamız bizə çox şey öyrədir, bu isə bizim çox xoşumuza gəlir. O çox mehriban, zəhmətkeş və hər zaman pozitivdir. Atamızı çox sevirik. Əli qardaşı Mikail ilə münasibətlərindən də söz açıb. Uşaqlıqda biz hər zaman bir yerdə olmuşuq, tez-tez dalaşıb sonra isə barışırdıq. Biz hər zaman dost kimi yaşayırdıq, hamının uşaqlıq davadalaşları olur, indi isə biz dalaşmırıq, əksinə mehribanıq. Əkiz övladlarının qısa video müsahibəsini sosial şəbəkə hesabında yayımlayan Emin Ağalarov onlarla bağlı istəklərini belə dilə gətirib. Uşaqlar uşaqlıqlarından belə danışanda onlara daha çox şey vermək və onlarla daha çox vaxt keçirmək istəyirsən. Axı həyat çox məşğul və heyrətamizdir, lakin vaxt azdır, bunu qiymətləndirmək vacibdir. Aparıcı xoşqədəm Hidayət qızı valideynləri ilə bağlı paylaşım edib. Televiziya ulduzu atası və anası ilə çəkilən fotolarını sosial şəbəkə hesabında izləyiciləri ilə bölüşüb. Xoşqədəm fotolara gözəl anam, atam qısa şərhini yazıb.